Bizim imtahanımız ərkəylidir. Lakin imkan içində yaşayan əziyyət çəkən qardaşlarımız var, bacılarımız var, evladlarımız var. Yəni biz uşağı məktəbə göndərəndə bir dənə köhnə paltar qoymuruq əlində qalsın. Yo bu illər gələ təzə paltarla gəlsin hər şey. Amma xəbərimiz yoxdur ki, elə bu qardaşlarımız var ki, özünün yox, qonşusunun köhnə paltarında, köhnə çantasında gedir məktəbə. Dəftər ala bilmir, qələm ala bilmir. Belə müsəlmançılıq olar. Sahabələr bəyəm belə yaşayırdılar. Sahabələr olub ki, evlərində mal olub. Yəni o mal, yəni kim istəsəsə müsəlman hansı bir qardaş gəlib götürüb, aparıb ehtiyacını ödəyə bilər. Belə yaşayıblar Sahabələr. Ya biz geynirik, gülürük, otururuq restoranda, meçidin bəwründən qabağımızdan ac qardaş o yana keçir, bir yana keçir, stolumuza baxa-baxa baxa. Qabağımızda içkilər, yeməklər. Hex xəbərimiz yoxdur bölümüzdən başımızdan. Vallahi ki həqiqətən əziyyət çəkən qardaşlar var. Mən fırılaqçılardan danışmıram. Gerçəyi əziyyət çəkən qardaşlarımız var, hamımız da tanıyırıq. Hamımızın tanıdığı belə qardaşlar var. Vallahi ki əgərləri bizim ev hansısa bilir ki, hansısa bir qardaşımız evində az yatır. Zövcəsi xəstədir, uşağı xəstədir. Biz girib isti evdə tox qarına uşaqlarımızı bağrımıza basıb yatırıqsa, vallahi ki bizim vəziyyətimiz pisti. Bizim qəlbimiz ölüb. Yəni o qəlb ki, rahat yatıra, yəni o insan yatmaq üçün gələ qəlibi rahat olsun. Əgər bizim qəlbimiz rahat yatırsa, bilə bilək ki, qardaşımızın evinə külək bu tərəfdən girir, o tərəfdən çıxır. Zövcəsi xəstədir, uşağı xəstədir, müalicə etdirməyə, əməliyyat etdirməyə pulu yoxdur, uşağı məktəbə göndərməyə, paltar almağa imkanı yoxdur. Vay olsun bizim halımıza, ölüm olsun bizim halımıza, vallahi. Belə müsəlmançılıq ola? 2 ayda bir də elan paylaşılır, cəmi 2000 manat pul yığılıb. 15000 nə puldur? Vallahi ki, hələmiz 1 manatdan aşağı, 1 manat çoxdan bağlamışdı o pul. Atmır odur, yəni ki elandır da getdi. Görürsən, bir Reynanlı bir qardaş bir gün, 2 gün, 10 gündür statusunda paylaşır. Çünki yəni bu demək düzəlməyib də, bu problem həll olmuyor belə. Yusin yenə də belədir. Yəni bu bu məclisdə açmağım odur ki, qardaşlar, yəni xahiş edirəm Allah rızasında sözən, bu problemi həll ediyin, qutarsın, getsin. Və nəyin ki bu problem biləndə edəndə yəni, həqiqətən belə ehtiyacı qardaşlarımız var, bacılarımız var. Vallah rahat yaşatmaq olmaz. Hərəkət eləmək lazımdır, kömək eləmək lazımdır. Əgər biz nəyin ki Allah hüsn verəciksə, Allah təala onun qat-qat artığını verəcək bizə. Nəyin ki Allah üçün eləyəciksə